Almaniya Bundestagının prezidenti Azərbaycana səfər edəcək. Bundestagın prezidenti Wolfgang Schäuble rəhbərlik etdiyi nümayəndə heyəti Azərbaycana səfər edəcək. Məlumata görə, gələn ilin əvvəlində reallaşması nəzərdə tutulan səfərin dəqiq tarixi yaxın aylarda məlum olacaq. Səfər zamanı Schäuble Bakıda bir sıra rəsmi görüşlər keçirəcək və tədbirlərə qatılacaq. Avropa Şurası Parlament Assambleyası prezidenti Lilian Mori-Paskie QHT rəhbərləri ilə görüşüb. Bakıda səfərdə olan Avropa Şurası Parlament Assambleyasının prezidenti Lilian Mori-Paskie sentyabrın 12-sində prezident İlham Əliyev ilə görüşüb. Bu barədə Azərbaycan prezidentinin rəsmi internet saytı məlumat yayıb. Məlumatda görüşün təfərrüatları barədə yazılmayıb. Avropa Şurası Parlament Assambleyası prezidenti ölkə prezidenti ilə görüşdən öncə bir qrup hüquq müdafiəçisi ilə görüşüb. Görüşdə hüquq müdafiəçiləri Novella Cəfəroğlu, Əvəz Həsənov, Mehriban Zeynalova, jurnalist Mehman Hüseynov, vəkil Əsabəli Mustafayev və digərləri iştirak edib. (2016) ilin aprel döyüşlərinə qatılan hərbçilər Ermənistan parlamentinə çağırılacaq. Ermənistan kütləvi informasiya vasitələrinə istinadla xəbər verir ki, həmin vaxt döyüş mövqeylərində olan bütün əskər və zabitlərin fikirləri dinləniləcək. Bundan başqa, hələ də Ermənistan Müdafiə Nazirliyinin operativ idarəsində çalışan zabitlər də müzakirəyə dəvət alıb. Xəbər verdiyimiz kimi 162 sayılı orta məktəbdə intihar edən 8-ci sinif şagirdi Elina Hacıyevanın ölümü ilə bağlı təqsirləndirilən məktəbin direktoru Sevinc Abbasovanın bugün məhkəməsi başlayıb. Hakim Azər Tağıyevin sədrliyi ilə keçirilən prosesdə hazırlıq iclası baş tutub. Hadisə ilə bağlı ilk olaraq Cinayət Məcəlləsinin 125 özünü öldürmə həddinə çatdırma maddəsi ilə cinayət işi başlanılmışdı. Bu maddəyə istintaq xitam verib. Sevinc Abbasova isə günahsız olduğunu deyib. İşin icraatına xitam verilməsi üçün vəsadət verilib, lakin vəsadət təmin edilməyib. Proses sentyabr 18-də davam etdiriləcək. Kimlər var idi ki, içərdə? Anasıdır mənə, qohumlarım. Neçə nəfər qohum var idi təxminən? 4-5 nəfər. Otaq nə boyda idi? Orada otaq. 2-4 nəfər. Peki, siz valideynlər bir vəsadət qaldınız? Biz özümüz istəyirdik ki, orada olasız, indi çalışaq, əsas qutarsını çalışaraq bir yerək edəm. Siz məhkəmədə tələb elədiniz ki, jurnalistləri buraxsınlar içərək? Mən istədim ki, buraxsınlar, dedilər yer yox. Dedilər biz buraxaraq, onda yer yox. Bəlkə bununla bağlı bir vəsatət görürsünüz? İndi fikirlər çıxanda danışacaq. Daha böyük. Danışacaq ki, daha böyük. Ümumiyyətlə, gözləntiniz nədir məhkəmədə? Gözləntim nədir? Mən istədim, ne deyilsələr, onun birincisi həkimlər. Həkimlərin orada 50 var. Onları indi hələ qaldırmırlar. Nə bilim, kimin nə günahı varsa ən axırıncı yerinə kimi getsin. Yəni ən ağır bir cəzə istəyirəm. Bilirəm ki, uşağımı qaytara bilməyəcəm, amma o uşaq hər birimiz uşaq. Hər bir evdə ola bilər. Yəni öz mən belə istəyirəm. Əgər o öz uşağına verilən qərar, əgər öz uşağına olunsaydı və gəlib evdə sakit yata bilsəydi, onu da görsün. Deməli, biz hansı vəsifətləri verdik ümumiyyətlə hesab elədik ki, iş geri istintaqa qaytarılmalıdır. Çünki istintaqla bağlı ən birinci həkim səhvi müəyyən edilməsi ilə bağlı heç bir araşdırma aparıldı. Yəni, düzdür, istintaq vaxtı 2 dəfə ekspertiza keçirilib və ekspertiza müəyyən edib ki, həkim səhvi yoxdur. Amma yenə deyirik ki, biz orada şübhələrimiz var. Çünki işin şahid ifadələri hamısı deyir ki, ilk növbədə şahid ifadələri Elina'nın. Daha bir stansiyanın təmirə bağlanması gözlənilir. Bu barədə Bakı Metropoliteni Qapalı Səhmdar Cəmiyyətinin mətbuat xidmətinin rəhbəri Bəxtiyar Məmmədov məlumat verib.
O bildirir ki, gələcəkdə Nizami metro stansiyasında təmir bərpa işləri aparılacaq. Növbəti təmir işlərinin 2026-cı ildə Nizami stansiyasında olacağı gözlənilir. Stansiyada zəruri olan bütün infrastruktur yeniləncək. Stansiyada daha bir sıra yüngül tədbirlər görülüb. Platformada, eləcə də divarlarda orijinallığı qorumaqla Nizaminin əsərləri üzərində işlər aparılıb deyə Bəxtiyar Məmmədov bildirib.